Gördüyünüz kimi bura Sabahar rayonu Çernoxovsk küçəsidir. Qazıqlar buranı, burada həm su gedir xətti, həm də ki kanalizasiya borusudur. Çəkib yarımçıq qoyublar bura, yolda qazıqlar. 20 gündür heç bir tədbir görmürlər. Kanalımıza müraciət edən Səbail rayon sakini Ramil İbrahimov bildirir ki, Azərsu tərəfindən yaşadıqları məhəllədə su və kanalizasiya işləri aparılıb. Əlavə edir ki, 20 gündür yol qazılıb borular atılsa da, indiyəcək üstü bastırılmayıb və bu da sakinlərin gediş-gəlişinə mani olur. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, problemlə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Gördüyünüz kimi bura Sabahar rayonu Çernoxovsk küçəsidir. Qazıqlar buranı, burada həm su gedir xətti, həm də ki kanalizasiya borusudur. Çəkib yarımçıq qoyublar bura, yolda qazıqlar. 20 gündür heç bir tədbir görmürlər. Yolda qazıq eləyib, tulluyublar hamısını bura, çıxıb gediblər. Baxan yoxdur. Cəmaatdan da 40 manat su pulu yığıblar ki, qapınıza su çəkəcəyik. Hələ də baxan, yəni bura yoxdur. Yəni xahiş edirik ki sizə, yəni bu işə bir əncam qoyasınız. Buradan da axan kanalizasiya məhlədən, evdən, köhnə binalardan axıb gəlib hamısı municipalitetə dolur. Yəni gördüyünüz kimi hamısı da yarımçıq qoyub gediblər. Yolda qazıq püskündədir. 20 gündən çoxdur, bura belədir, baxan yoxdur. Baxın, hər şeydə bərbat günündə. Bütün yollar bərbat günündədir, baxan yoxdur. Gördüyünüz kimi baxın, çəkib yarımçıq qoyub, devlətin ayırdığı pullardır, bunlar da heç bir tədbir görmürlər. Belə çıxır ki, hamısını mənimsəyirlər hamısını. Yəni baxan yoxdur iş. 20 gündən çoxdur beləcə nə də qalıbdır. Nə maşın keçə bilir.